Bazarda bir çox markalar var da, belə desək, enerji içkiləri. Enerji içkiləri bildiyimiz kimi artıq öz adını tanıtmış enerji içkiləri var. Onlardan, məsələn, bilirik ki, onlar zərərli, xeyirli olduğu qədər bir çox da zərərli tərəfləri var da. Bunu, məsəl üçün, bilirik zərərlidir, amma içirik. Bunu reklam etmək, bunun reklamı ilə məşğul olmaq, PR ilə məşğul olmaq, ümumiyyətlə, bu nə dərəcədə doğrudur? Birincisi, hər bir insanın maraqlı sualdır, deyim Nərmin xanım sizə. Hər bir insanın zərərli, qadağan olunmuş məhsulu istifadə etmək ehtiyacı var. Və tələbat da var ona qarşı çox. Əlbəttə, ehtiyac varsa təklif də olacaq. Və bu həmişə belə olubdur, ümumiyyətlə, insanın yaradılışından belə olubdur. Nə ki qadağandır, ona daha çox sən üstünlük verirsən, fikir verirsən, qadağan olan şey daha şirin olur. Daha arzu olunan olur. Digər tərəfdən, bizim bazarda buna böyük bir tələbat var və bu tələbatın yaranmağında əsas səbəb A brand olub ki, Azərbaycanda o ciddi şəkildə o istiqamətdə məhsula olan awareness-i artırıb, qiyməti yüksək olubdur. Həmin vaxtdan sonra digər marka bazara çıxdı, qiymətini aşağı elədi. A məhsulun yaratdığı brand awareness, product awareness də olsun. Onun köməyi ilə məhsulu bazarda çox ciddi həcmdə satdı. Və segment olaraq digər subsegmentlərdən pay qoparmağı bacardı. Ki, deyək ki, kola segmentindən, ICT segmentindən pay qoparmağı bacardı və onun hesabına ciddi artımlar əldə elədi. Məhsul zərərlidir, təbii ki, zərərlidir. Zərərli olması nə ilə bağlıdır? Daha doğrusu, zərərli olması onun tərkibindəki olan maddələrlə yox, onun daha çox istifadə olunması ilə bağlıdır. Təbii, yarım balaca açan həcmdə içsən, o qədər zərərli olmayacaq bu. Amma onu çox içsən və mütəmadə olmaq, təbii ki, orqanizm içində olan enerjini tez bir şəkildə aşınmasına səbəb olacaq. Bu, təbii ki, müəyyən formada zərər gətirir. Amma indiki bazarda enerji içkisi segmenti çox daralıbdır. Əvvəlki formada deyil artıq bu. Çünki müəyyən formada enerji içkiləri bazarına sadəcə dadlandırıcı, enerji içki dadlandırıcı içki kimi bazarı satılır. Və bu, müəyyən qədər əvvəlki kimi zərərli olmayan məhsulların satışını təmin edibdir. Müəyyən formada deyək, enerjiksiz dadı verən limonadlar da artıq. Aha. Və ki, bunlar normaldır. Bizdə elə enerji içkilər var ki, deyirlər ki, şirin çaydan bir fərqi yoxdur. Bəli. Şirin çaydan bir fərqi yoxdur, limonaddan bir fərqi yoxdur. Mən eşmişəm onların hamısını. Var. Amma tam olaraq enerjikisi olan məhsullar da var, markalar da var. Bunlar olmalıdır və bunlar daima artacaq. Amma deyim sizə ki, real olaraq enerji içki bazarı artıq əvvəlki kimi çoxdan deyil. Aksiz qiymətlərini qaldırandan sonra ümumiyyətlə çox ciddi şəkildə aşağı düşdü və artıq bu formada enerji içkisi bazarı əvvəlki pozisiyalarını itiribdir. Amma yeni bir pozisiya əlavə olunubdur. Siz dediyiniz bu şirin çay və yaxud da ki, dediyiniz bu limonad, bəli, enerji içkisi tadı verən limonad. Belə pozisiyası. Onlar peyda olunubdur. Bunlar daima artacaq. Bunlar artacaq və bunun insan səhhətinə təbii ki, limit vacibdir orada. Ziyanı demək olar ki, yoxdur. Bunlar normal bir şeylərdir. Bazar bunu ehtiyac var. Ehtiyac nə desə, tələbat da, təklif də olmalıdır. Maraqlı söhbətə görə təşəkkür edirəm sizə. Çox sağ olun. Çox sağ olun, Nərmin xanım. Maraqlı oldu. Qalan News-un bütün əməkdaşlarına uğurlar arzulayıram. Maraqlı formatda maraqlı müsahibələr təşkil edirsiniz. Uğurlar arzulayıram sizə bir daha. Çox sağ olun. Sağ olun.